bir neçə dəfə vətəndaşların çoxsaylı şikayətləri əsasında Görənboyun keçmiş icra başçısı və hal-hazırda Ağstafan icra başçısı Nizaməddin Quliyevin özbaşınalıqlarını cənab prezidentə çatdıraraq işıqlandırmışdır. Bu özbaşınalığa göz yumayan prezidentimiz bir daha təsdiq etdi ki, özbaşınalıqlar cavabsız qalmayacaq. Dünən gecə saatlarında hüquq mühafizə orqanları əməkdaşları rayon icra hakimiyyəti başçısı Nizaməddin Quliyevi və onun müavinini təcili olaraq Bakı şəhərinə aparmışdılar. Bu haqda daha geniş məlumat verəcəyik və bu cür icra başçıları bilsinlər ki, Azərbaycanın yetərincə qayda qanunlarına ən əsasda prezidentimizin göstərişlərinə əməl etməyən icra başçılarını Nizaməddin Quliyevin və onun müavinin aqibəti gözləyir.